ölkə üzrə 1000 məntəqədə web kameralar quraşdırılmışdı. Web kameralar quraşdırılarkən onlar elə seçilmişdi məntəqələr ki, bütün ölkənin coğrafiyası əhatə edilsin. Web kameralar artıq onların görüntüləri siz müşahidə apara bilərsiniz. Yəni istənilən vətəndaş, istənilən insan və Mərkəzi Seçki Komissiyasının web səhifəsinə daxil olmaqla bu görüntülər rast kəsilmədən artıq demək, görüntülənir və axşam gecədən keçmişə qədər, yəni məntəqələrdə səs vermənin nəticələri protokollaşdırılır. Protokollar rəsmi qaydada seçki məcəlləsinin tələbinə uyğun olaraq dairə seçki komissiyalarına çatdırılmaq mərhələsinə qədər onlayn rejimində arası kəsilmədən demək, fəaliyyət göstərəcəklər. Mətbuat işçiləri həmişə olduğu kimi proseslərin gedişində azaddırlar. Onlar heç bir seçki komissiyasından akreditasiyadan keçmirlər. Sərbəst şəkildə istədikləri məntəqədə, istədikləri mərhələni müşahidə edə bilərlər və Azərbaycan ictimaiyyətini gedən proseslərlə tanış edə bilərlər. Mən onları çox arzu edərdik ki, Mərkəzi Seçki Komissiyası, biz həmişə bunu xüsusi vurğulayırıq ki, bizim kütlə informasiya vasitələrinin nümayəndələri yerlərdə olan bölmələrinə xüsusi göstərişlər versinlər ki, onlar arası kəsilmədən Azərbaycanın müxtəlif nöqtələrində seçki ilə bağlı, gedən proseslərlə bağlı Azərbaycan ictimaiyyətini məlumatlandırsınlar. Biz özümüz dediyimiz kimi bugün bu informasiya mərkəzi tam gücünlə fəaliyyət göstərəcəkdir və vaxtaşırı məlumatlar ictimailəşdiriləcəkdir. Bundan əlavə bilirsiniz ki, biz mətbuat mərkəzi yaratmışıq və o mətbuat mərkəzi artıq neçə gündür fəaliyyət göstərir. O mərkəz də yenə həmi bu proseslərdə iştirak edən namizədlərin, onlar təmsil etdiyi siyasi partiyaların həm də Azərbaycanda bu və ya digər formada seçkilərlə bağlı fəaliyyəti olan tərəflərin, hətta qeyri-hökumət təşkilatları və digər qonaqların fəaliyyəti üçün açıqdır. Onlara da bütün şərait yaradılmışdır ki, seçkilərlə bağlı məlumatları bu ictimaiyyətə özlərinin gördükləri, özlərinin müşahidə etdiyi məqamları hamısını çatdırsınlar. Kütlə informasiya vasitələrinə dediyim ki, Azərbaycan beynəlxalq kütlə informasiya vasitələri də artıq orada fəaliyyət göstərilir və artıq neçə gündür Azərbaycandakı bu seçkilərə hazırlıq və bu gündə seçkilərin səs vermənin gedişi və seçkilərin yekununla bağlı hesab edirəm ki, məlumatları operativ şəkildə ictimaiyyətə çatdıracaqlar. Bilirsiniz ki, Azərbaycanda son 19-cu il, 18-ci ilin sonundan başlayaraq həm də yeni nəsil şəxsiyyət vəsiqələri paylanmağa vətəndaşlara başlanılıbdır və bizə verilən məlumata görə, biz artıq bununla bağlı dəfələrlə məlumat vermişik, hal-hazıra 1,5 milyona qədər Azərbaycan vətəndaşına bu növ şəxsiyyət vəsiqələri paylanır. Bu şəxsiyyət vəsiqələri paylanan vətəndaşların demək olar ki, mütləq əksəriyyəti təxminən 1,000,000-dan artığı səs vermə hüququ olan Azərbaycan vətəndaşlarıdır və ona görə biz bu yeni nəsil şəxsiyyət vəsiqələrinin xüsusiyyətlərini nəzərə aldıq. Bilirsiniz ki, yeni nəsil şəxsiyyət vəsiqələrində ünvan və vəsiqənin verilmə tarixi göstərilmir. Bunun əvəzində vəsiqənin etibarlı olduğu tarix göstərilir və bir də o seçici ilə bağlı müəyyən kod var, o göstərilir orada və biz bu məlumatları oxumaq üçün bilirsiniz ki, xüsusi qurğuya ehtiyac var idi və o məlumat oxuyan qurğularla artıq həm bütün dairələr, həm də bütün məntəqələr təchiz edilmişdi. Ona görə bizim o şəxsiyyət vəsiqəsinin sahib olan seçicilərimiz üçün də heç bir problem yoxdur. Onlar seçki məntəqəsinə daxil olarkən onlar da onun məlumatları oxunacaqdır və lazımı qeydlər ediləcəkdir. Ümumilikdə hesab edirəm ki, Mərkəzi Seçki Komissiyası və Dairə Seçki Komissiyası gün ərzində ərazilərdə, yəni məntəqələrdə baş verən prosesləri rast kəsilmədən ciddi şəkildə izləməli və məlumatları operativ çatdırmalıdır. Məntəqə seçki komissiyaları isə birbaşa özlərinin səs vermə ilə bağlı seçki məcəlləsinin tələbinə uyğun olan vəzifələrini yerinə yetirməlidir. Bütün məntəqələr lazımı səviyyədə hazırlıqlı vəziyyətə gətirilmişdi, hazırdır səs verməyə, mən bu dəfələrlə biz qeyd etmişik. Məntəqədə
səsvermə zamanı işte olmaq hüququ olan vətəndaşlardan, olan insanlardan, olan subyektlərdən başqa Mərkəzi Seçki Komissiyasının tələbi həmişə olub və bir daha mən vurğulamaq istərdim ki, heç bir insanın məntəqə daxilində olmağına ixtiyar yoxdur, icazə yoxdur. Ona görə seçki komissiyaları bu məsələlərdə birbaşa, yəni məntəqə seçki komissiyası və komissiyası və məntəqə seçki komissiyaları və onların rəhbərləri birbaşa bu məsələdə cavabdehdirlər. Yəni məntəqədə olmaq hüququ olmayan heç bir şəxs məntəqədə daxil ola bilməz. Bu məntəqə daxilində təsvirmənin gedişini müşahidə etmək hüququ olan insanlara isə, subyektlər isə dediyim kimi dairə seçki komissiyalarından və yaxud da məsələn mərkəzi seçki komissiyalarından xüsusi demək vəsiqələr alıblar. Eyni zamanda namizədlərin nümayəndələri bu prosesdə iştirak etmək hüququ qazanan o nümayəndələri ancaq da məntəqələrdə ola bilərlər və bir də kütləvi informasiya vasitələri nümayəndələri dediyim kimi onlar üçün heç bir məhdudiyyət yoxdur. Ona görə bu fakt çox ciddi nəzarətdə hesab edirəm saxlanmalıdır və dediyim kimi məntəqə seçki komissiyasının sədrləri bu hala ciddi fikir verməlidir və birbaşa onlar nəzərə almalıdır ki, onlar cavabdeh orada demək bu insanlardır. Hesab edirəm ki, həmi məntəqələrdə, həmi bax, bu müşahidəçilər üçün, həm də kütləvi informasiya vasitələri nümayəndələrini üçün öz fəaliyyətlərini seçki məcəlləsinin tələbinə, digər qanunvericilik aktlarının tələblərinə uyğun həyata keçirməsi üçün bütün şərait dediyim kimi yaradılıbdır. Ümumi müşahidə prosesi bilirsiniz ki, fiziki baxımdan bu qədər də asan bir proses deyil. Onun üçün məntəqələrdə xüsusi demək kreslolar qoyulubdur və bu kreslolar elə seçilib, elə yerlərə qoyulub ki, hətta oradan belə bütün prosesləri müşahidə etmək imkanı var. Ümumiyyətlə, dediyim kimi, gün ərzində bizim həm də bu məntəqələrdəki web kameraları biz çalışacağıq ki, izləyək. Web kameralar vasitəsilə bilirsiniz ki, məntəqə daxilində gedən bütün prosesləri çox əyani şəkildə müşahidə aparmaq imkanı var və dediyim kimi, bu web kameralara daxil olur. Web kameralarının məntəqələrdə gedən prosesləri müşahidə etmək üçün dediyim kimi ancaq tələb olunan ancaq odur ki, Mərkəzi Seçki Komissiyasının internet səhifəsinə daxil olmaq lazımdır və nəzərə almışıq ki, bugün ola bilsin ki, o daxil olmaq, Mərkəzi Seçki Komissiyasının internet səhifəsinə daxil olmaq istəyənlərin sayı həddindən artıq çox olsun və ona görə o imkanlar bugün adi günlərdə olduğu vəziyyətə gətirib çıxarılıbdır. Yəni, imkanlar genişləndirilibdir. Necə ki, dünən sırağa gün və web kameralara daxil olmaq ki, necə asandır, biz çalışmışıq ki, bugün də həmin demək, o standartda o proses həyata keçirilsin. Yəni, istənilən arzu edən şəxs Mərkəzi Seçki Komissiyasının internet səhifəsinə dünyanın harasında olmağından asılı olmayaraq çox asanlıqla daxil ola bilər, sərbəst şəkildə və gün ərzində dediyim kimi bizim 1000 məntəqədə, yəni təxminən Azərbaycanda indi fəaliyyət göstərən məntəqələrin 20%-dən artığında bu prosesləri müşahidə edə bilər. Hesab edirəm ki, həm səsvermənin Azərbaycan vətəndaşlarının konstitusion hüquqlarını həyata keçirmək, özlərinin iradələrini reallaşdırmaq üçün bütün şərait yaradılıb, həm də bütün proseslərin şəffaf keçirilməsi üçün bütün şərait yaradılıb. Dediyim kimi, şəffaflıq seçkilərin əsas seçkilərə qoyulan tələbdir. Seçkilər aşkar keçirilməlidir, şəffaf keçirilməlidir. Bu şəffaflıq ənənəvi olaraq müşahidəçilər vasitəsilə həyata keçirilirdi və buna əlavə artıq uzun illərdir ki, Azərbaycanda əlavə olaraq web kameralar praktikasından istifadə olunur ki, hesab edirəm ki, bu da həmişə biz bunu məmnuniyyətlə qeyd edirik ki, əvvələ birincisi Azərbaycan proyektidir. Azərbaycanda birinci dəfə bu tətbiq olunubdur və özü də Azərbaycan Respublikası Prezidentinin təşəbbüsünlə biz bunu tətbiq etməyə başlamışıq. Bunu da ona görə biz ciddi şəkildə vurğulayarıq ki, seçkilərlə məşğul olan bütün qurumlar çox gözəl bilirlər ki, demokratik, şəffaf seçkilər keçirilmək üçün birinci qanunvericilik bazası yaradılmalıdır. Seçki məcəlləsi bizdə beynəlxalq qurumların ekspertlərinin iştirakından hazırlanıb və biz uzun illərdir həmin seçki məcəlləsinin əsasında fəaliyyət göstəririk. Eyni zamanda
çox ciddi yazılmamış, amma hamının qəbul etdiyi bir prinsip var ki, o da siyasi iradə, ölkədə gərək siyasi iradə ortaya qoyulsun demokratik seçkilərin keçirilməsi üçün. Bu demokratik iradə ölkə rəhbərliyi tərəfindən ortaya qoyulmalıdır və bütün tərəflər də bu siyasi iradənin mövcudluğunu hiss eləməlidir. Bu, birinci o yaradılan şəraitlə bağlıdır, yəni seçki komissiyalarına, aşağı seçki komissiyalarına öz fəaliyyətini, məcəllənin və digər qanunvericilik aktlarının tələblərinə uyğun həyata keçirmək üçün imkan yaratmalıdır. Siz bilirsiniz ki, Azərbaycanda mərkəzli seçki komissiyası, dairə seçki komissiyaları daimi binalarla təmin edilibdir. Onun təchizatı çox yüksək səviyyədə həyata keçirilibdir. Ümumiyyətlə, bu halın özü, yəni aşağı seçki komissiyalarının, mərkəzi seçki komissiyası və dairə seçki komissiyalarının bu öz fəaliyyətini həyata keçirməsi üçün yaradılan şərait çəkinmədən izləyə bilərik ki, dünya miqyasında nümunəvi bir səviyyə qaldırılıbdır, artıq uzun illərdir və eyni zamanda kütləvi informasiya vasitələrinin də biz o iştirakından daim vurğulamışıq ki, hətta bizim 5000-dən artıq ki, aşağı seçki komissiyalarımız fəaliyyət göstərir, məntəqə seçki komissiyaları, onlar da bu ərazilərdə olan ən uyğun binalarda yerləşdirilibdir. Bilirsiniz ki, indi Azərbaycanda tikinti quraşdırma işləri artıq əyalətlərə qədər yayılıbdır. Çox geniş belə işlər görülür və artıq kifayət qədər, hətta ucqar kəndlərdə belə normal məntəqələrin normal fəaliyyət göstərməsi üçün yerlər mövcuddur və yenə də ölkə rəhbərliyini göstərişinlə məhz bu binalar məntəqə seçki komissiyaları üçün ayrılmışdır və bizim demək olar ki, bütün məntəqələrimiz bu baxımdan heç bir problem olmadan öz fəaliyyətini həyata keçirmək üçün hazır vəziyyətdədir. Ona görə bu məsələləri vurğulamaqla yanaşı, ikinci demək o seçkilərə qoyulan tələb dediyim kimi şəffaflıqdır. Onun da ən yüksək göstəricisi web kameralar praktikasıdır. Çünki web kamera dediyim kimi elm, texnika, texnologiyanın müasir əldə etdiyi nailiyyətlərin ən yüksək səviyyədə seçki proseslərinə tətbiqinin əyani nümunəsidir. Yəni biz bütün dünyada olan insanların hər birinə şərait yaratmışıq ki, Azərbaycana gəlmədən, heç bir mərkəz seçki komissiyasında yaxud dairə seçki komissiyasında akreditasiyadan keçmədən Azərbaycanda mövcud olan 20% məntəqədə arası kəsilmədən gün ərzində baş verən bütün hadisələri izləsinlər və sonra da onun barəsində öz fikirlərini deyə bilsinlər. Yəni, aşkarlığın hesab edirəm ki, bu ən pik bir səviyyəsidir. Ona görə mən hesab edirəm ki, bugün bizim seçicilərimiz arxain ola bilərlər ki, onlar seçki məntəqələrinə gəlib sərbəst öz iradələrini ortaya qoymaq üçün bütün şərait yaradılıb və mən onları məntəqələrə dəvət edirəm, səs vermədə fəal iştirak etsinlər. Və gün ərzində də dediyim kimi, biz bütün bölgələrlə daim əlaqə saxlayacaqıq. Əgər hansısa bu və ya digər xoşa gəlməz o hal olsa, mərkəz seçki komissiyasına müraciətlər daxil olsa, bilirsiniz ki, biz onu ümumiyyətlə operativ şəkildə həmişə həll edirik. Bugün isə dayanmadan, yəni gecikdirmədən müraciət daxil olan kimi biz ona qarşı, onunla bağlı məcəllənin tələbinə uyğun olan addımları atacaqıq. Ümumilikdə biz çalışmışıq ki, bütün addımları ataq ki, bu seçkilərdə səs vermədə iştirak etmək istəyən və hüquqi olan bütün Azərbaycan vətəndaşları öz güclərini sınasınlar. Məmnuniyyətlə, dəfələrlə mən vurğulamışam ki, indiyə qədər nə qeydiyyatla bağlı, nə də sonra qeydiyyatdan sonraki təşkilatla bağlı ki, Mərkəz Seçki Komissiyasına hansısa müraciət, rəsmi müraciət daxil olmayıbdır. Yalnız qaynar xətt vasitəsilə müəyyən müraciətlər olur, kifayət qədər müraciətlər olur. Bunlar da əsasən texniki xarakter daşıyıb. Əgər hansısa xoşa gəlməz halla bağlı vəziyyət barədə bizə məlumat verilibsə, Mərkəzi Seçki Komissiyası bundan bağlı çox ciddi addımlar atıb. Hətta siz yəqin mətbuatı izləsəniz, görəcəksiniz ki, orada o tərəflər ki, bizim qaynar xəttə müraciət ediblər, hətta onlar özləri vurğulayırlar ki, Mərkəzi Seçki Komissiyasına müraciət etdiyimiz bütün məsələlərlə bağlı dərhal ölçülər götürülübdür və biz ənənəvi olaraq həmişə dediyimiz kimi bütün imkanlardan istifadə edirik ki, bütün xoşagəlməz hallar, əgər hansısa anlaşılmazlıq baş veribsə, o
namizədlərin xeyrinə həll olunsun. Buna görə bir daha vurğulayıram ki, bütün arzu edənlərin hamısı, namizəd kimi iştirak etmək istəyən bizim vətəndaşların hamısı bu prosesə qoşulubdur. Ancaq öz arzusunla ilkin müraciət edənlərdən müəyyən qədər çox kiçik sayda demək, namizədlər sonra öz mübarizəsini dayandırıblar. Ümumi mənzərə, dediyim kimi, tam demək, əsas ki, seçkilərin 3 mərhələsi var. Namizədlərin irəli sürülməsi qeydiyyatı, sonra namizədlərin öz seçki hava təşviqatını aparması. Bu mərhələlər arxada qalıb, bunlarla bağlı Mərkəzi Seçki Komissiyasına dediyim kimi heç bir ciddi, xoşa gəlməz halla bağlı məlumatlar daxil olmuyor. Ancaq müəyyən bizim qaynar xətt vasitəsindən demək, bizə müraciətlər olubdur. Ona görə biz də onunla bağlı addımlarımızı atmışıq. Bugün əsas o mərhələlərin sonuncusudur və hesab edirəm ki, əsas mərhələdir, yəni səs vermə prosesidir. Mən bütün aşağı seçki komissiyalarına, Mərkəzi Seçki Komissiyası adından öz mövqeyimizi bildiririk ki, hesab edirəm ki, komissiya üzvləri prosesin ağır proses olduğunu nəzərə almalıdırlar. Namizədlərin sayı 41 mindən artıq 42 minə yaxın namizəd olduğunu nəzərə almalıdırlar. Çoxlu sayıda, yəni o rəqəmlərə siz nəzər yetirsəniz, görərdiniz ki, bir məntəqəyə ondan artıq müşahidəçi, elə qeydə alınmış müşahidəçi var. Əgər buraya biz kütləvi informasiya vasitələrinin, nümayəndələrinin, namizədlərin, təmsilçilərini də əlavə etsək, yəqin ki, hər məntəqə 10-12 müşahidə aparmaq hüququ olan demək, insanlar o məntəqələrdə ola bilərlər. Nəzərə alsaq ki, bu kifayət qədər böyük bir saydır və nəzərə alsaq ki, həm də seçicilər daxil olurlar, komissiya üzvləri fəaliyyət göstərirlər. Ona görə bu insanlar arasında hansısa xoşa gəlməz hallara gətirib çıxarda bilən istənilən o məqamı vaxtında onlar qarşısını almalıdırlar və həmişə də dediyim kimi elə şərait yaratmalıdırlar ki, hamı hiss etsin ki, məntəqələrin sahibi seçicilərdir. Bütün şərait, bütün bu görülən işlər seçici üçün edilibdir. Bu nə komissiya üzvləri üçün edilməyibdir, nə müşahidəçilər üçün. Əlbəttə, ola bilsin, bu biraz ziddiyyətli səsdən. Bütün şərait məntəqə seçki komissiyası üçün də yaradılıb. Bütün şərait müşahidəçilər üçün də yaradılıb. Bütün şərait kütləvi informasiya vasitələrinin nümayəndələri üçün də yaradılıb. Ona görə ki, orada seçici əsas figur olduğunu onlar hiss etsinlər. Yəni, bütün o görülən işlərin hamısı o seçicinin xatirinə edilir. Ona görə mən hesab edirəm ki, bunu biz artıq məntəqə seçki komissiyasına qədər də hamı artıq başa düşməlidir ki, seçkilər, dediyim kimi, seçicilər üçün təşkil edilir və orada seçicinin fəaliyyəti, seçicinin o konstitusion hüququ, seçicinin iradəsi əsas rol oynamalıdır. Əlbəttə, bütün tərəflər də dediyim kimi qanunvericiliyin tələbinə riayət etməlidirlər. Onların hamısının fəaliyyəti qanunvericilikdə tənzimlənir və biz də çalışırıq ki, bizim həm aşağı seçki komissiyalarını, həm seçicilərimizi, həm də o seçkilərin səs verməni müşahidə etmək hüququ arzusunda olan tərəfləri, kütləvi informasiya vasitələrində xüsusilə, həmişə onlarla birgə tədbirlər keçirək, maarifləndirmə tədbirləri keçirək və onu keçiririk. Ona görə hesab edirəm ki, artıq Azərbaycanda bütün subyektlər kifayət qədər demokratik, şəffaf, ədalətli seçkilərin keçirilməsi üçün müəyyən bir səviyyədə artıq hazırlıqlıdırlar. Ona görə ki, bunları nəzərə alaraq biz tam gələn əminliklə deyə bilərik ki, son illər seçkilərlə bağlı müraciətlərin, şikayətlərin kəskin azalmasının səbəbi məhz bizim apardığımız və bu həyata keçirdiyimiz bu tədbirlərdir, bu maarifləndirmə tədbirləridir. Mən Mərkəz Seçki Komissiyası adından əmin olduğumu bildirmək istəyirəm ki, bugün səs vermə ötənlərdə olduğu kimi, bəlkə də ondan daha yaxşı həyata keçiriləcəkdir və Azərbaycan seçiciləri bugün günün sonunda artıq məntəqələrdən dairə seçki komissiyalarına daxil olan məlumatlar, hansılar ki, orada daxil olan anla Mərkəzi Seçki Komissiyasının internet səhifəsində əksini tapır və onu izləmək mümkün olacaqdır. O məlumatları izlədikcə özlərinin gün ərzində bu fəaliyyətinə qiymət verə biləcəklər və aşağı seçki komissiyalarının da öz peşələrinin, öz işinin öhdəsindən necə peşəkarlıq
ilə gəldiyinin demək şahid olacaqlar. Əgər hansısa sual varsa, zaldır uçanlardan, mən onu cavablandırmağa hazıram. Əgər yoxsa, biz artıq öz hesab edirəm ki, həm komissiya üzvləri, həm də bizim katibliyin əməkdaşları öz vəzifələrini həyata keçirməyə başlamalıdır. Kütlə informasiya vasitələrinin nümayəndələri isə nəzərə almalıdır ki, bizim gözümüz onlardadır. Yəni, onlar bizi daim bu yerlərdə baş verən hadisələrlə bağlı məlumatlandırsınlar və biz də öz fəaliyyətimizi daha effektli, daha məhsullar həyata keçirə bilək. Sağ olun.